Bu il Şuşaylıdır. Şuşanın 270 yaşını qeyd etdiyi ildə Şuşayla bağlı 270 bilmədiyiniz faktı bizdən eşidin. 19-cu əsrdə Şuşada içməli su problemi var idi. Şuşa cəmaatı daşaltı və xəlfəli çaylarından suyu tuluqlarla doldurub gətirirdilər. Bu da çətinlik yaradırdı. Həmin vaxt şəhərə su çəkilməsi üçün bayət qədər vəsait lazım idi. Belə bir çətin durumda şəhər əhalisinin köməyinə xan qızı Natəvan çatdı. Onun dəstəyi ilə 1872-ci ildə şəhərə içməli suyun çəkilməsinə başlanıldı. Suyun mənbəyindən şəhərə qədər 7 kilometr məsafə vardı. Bunun üçün nə az, nə çox 100 min manat pul xərclənmişdi. Su xəttinin çəkilişi bir ilə yaxın davam etdi. Nəhayət, 1873-cü ilin 18 avqustunda xan qızı bulağı istifadəyə verildi. Ağ mərmərli sal daşlardan salınan bulağın 8 gözü var idi. İşğal altında qaldığı dövrdə bulağın suyu qurumuşdu. Amma 2020-ci ildə Müzəffər Azərbaycan ordusu Şuşanı işğaldan azad etdikdən sonra hər şey dəyişdi. Tez bir zamanda bulaq yenidən istifadəyə verildi. Hazırda Şuşada yaşayanlar Xan qızı bulağının suyundan içirlər və Xan qızı Natəvanın 150 il öncəki xeyirxah əməlini minnətdarlıqla yad edirlər.